Barışıq var aranızda? Yox. Şikayetçisiniz, təqsirləndirəcəsiniz? Şikayetçiyim. Yox, yox. Mən o adamı bağışlamaram. Onun atası mənim evimə gəlir. Mənə deyir ki, şahımın qırxı çıxmamış. Sənin məclisiyə köməkli gelib damıra. Mənim şahımın daşına gelib, gedib soruşmuşam ki, ucuz daşını istəyirdim, 1500. Vəkilin əli ilə mənə qol çəkdirdilər, barışıq əlcəsi kimi veriblər, qutardı, getdi. Amma mən yenə də o kağıdı yollayandan sonra mən bilmişəm ki, 18 bıçaq vurulur. Şəfiq xanım, görsəyiniz ki, gəlib kömək ediblər. Nə həzində kömək ediblər? Cüməsinə kömək edib 300 manat, 40-ına 500 manat verib. 1500-də daşıma verib. Daşı edəli qalıb yazdı, ödüm edib. Məclislərdə iştirak ediblər? Yox, yox. Yox, mən oxumağı bilmirəm. Mənim sənətlərimi düzəldən qadın var, da ben iş vermişəm. Onu çağırdım ki, oxu. Oxudum 18. Mən asasına zəng vurdum ki, sən mənim evimdə belə-belə danışmışsan. Demişsən ki, bir 350 alıb qolmadadır, sevir, qıskanır. Görünə inildə qıskandığına görə vurur. Amma 18 bıçağı verəndən bəri mən özümə almaz yurdaşım pulunu. Mən istəyirəm ki, fikriniz...